Mayın 17-sində qoşunların təmas xəttində erməni hərbi birləşmələrinin atəşkəsi pozması nəticəsində şəhid olan silahlı qüvvələrin hərbi qulluqçusu əsgər Tahirli Natiq Namiq oğlu bugün Lerik rayonunda torpağa tapşırılıb. Şəhid Natiq Tahirlinin cənazəsi doğulduğu Lerik rayon Almu kəndində böyük izdihamla torpağa tapşırılıb. Dəfin mərasimində Lerik rayon icra strukturlarının və hüquq mühafizə orqanlarının rəhbərləri, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yerli şöbəsinin əməkdaşları, N sayılı hərbi hissənin əsgər və zabitləri, ictimaiyyət nümayəndələri, kənd sakinləri və şəhidin yaxınları iştirak ediblər. Mərasimdə çıxış edənlər Şəhid Natiq Tahirlinin vətən uğrunda canından keçdiyini, əbədiyyətə qovuşduğunu, adının həmişə ürəklərdə yaşayacağını bildiriblər. Ailəsinə dərin hüzünlə başsağlığı veriblər. Qeyd olunub ki, şəhid Natiq Tahirli həmişə hərbçi olmaq arzusu ilə yaşayıb. Hətta hərbi xidməti başa vurduqdan sonra da xidmətini davam etdirmək istəyirmiş. Həvəslə getdi döyüş bölgəsinə. Keçən ay aprel döyüşlərində kəşfiyyatçı olaraq bir sıra uğurlu əməliyyatlarda iştirak elədi. Yaşasın Azərbaycan, vətən sağ olsun. Şəhid, əskəri ehtiram ənənlərinə uyğun olaraq yaylım atəşləri altında son mənzilə yola salındı. Atəş! Şəhidin tabutuna bükülən üç rəngli bayraq atasına təqdim edildi. Şəhid Natiq Tahirli 7 ay bundan əvvəl hərbi xidmətə yola salınıb. O, qoşunların təmas xəttində atəşkəs rejiminin pozulması nəticəsində başından snayper gülləsi alaraq həlak olub. Məhəmməd Rzayev, İmran Məmmədzadə, Lerik.